Şəkidə iki dost xəzinə axtarışına çıxıb. Onlar xəzinəni tarixi abidə ərazisində axtarıblar. Alban məbədində 3 metr dərinliyində qazıntı işləri aparsalar da heç bir sərvət tapa bilməyiblər. Tarixi abidədə qanunsuz qazıntı işləri aparan şəxslər müəyyən olunub. Xəzinə axtarışına çıxan iki dost Şəkinin Orta Zəyzid kəndinin ərazisində yerləşən tarixi Alban abidəsinin giriş qapısında qazıntı işləri aparıblar. Dırnaqarası arxeoloji qazıntılardan sonra məbəd ərazisindəki quyunun ortasını isə qırmızı kərpizlə hörüblər. Bu tarixi abidə Xristiyan memarlığının ikinci çiçəklənmə dövrünün əvvəllərində inşa edilib. Bu abidənin giriş hissəsində qazıntı aparılıb, amma bilinmir hansı məqsədlə aparılıb. Burada qazıntı işi ya sərvət axtarışı ya nəsə, yəni bunu hər halda araşdırmaçılar müəyyən edəcək. Hadisə ilə bağlı rayon polis şöbəsinə məlumat verilib. Əraziyə əməliyyat və təhqiqat qrupu göndərilib. Əməkdaşlarımız tərəfindən həmin yerə baxış keçirilib və zəruri prosesual hərəkətlər yerinə yetirilib. Qeyd edim ki, tarixi abidənin hər hansısa bir hissəsi məhv edilməyib, sadəcə məbədin giriş hissəsində naməlum şəxslər tərəfindən qazıntı işləri aparılıb. Aparılan araşdırmalarla naməlum şəxsin kimliyi müəyyən edilib. Kesirilmiş təxirə salınmaz əməliyyat axtarış tədbirləri ilə əməli törədənlərin rayon sakinləri Şamil Kərimov və Bayram Ağaməmmədov olduqları müəyyən edilib. Onlar ifadələrində abidənin giriş hissəsində qanunsuz qazıntı işləri apardıqlarını etiraf ediblər. Oradan tarixi əşya və yaxud maddi mədəniyyət nümunəsi tapmadıqlarını bildiriblər. Faktla bağlı Şəki Şəhər Rayon Polis Şöbəsində araşdırmalar aparılır. Qeyd edək ki, qanunsuz qazıntı işləri aparılan həmin tarixi abidənin hər hansı bir hissəsinə ziyan dəyməyib.